Göyçə mahalı, Basar Keçər bölgəsi, aşağı Şorca kəndi. Ümumiyyətlə, Göyçə mahalı bir neçə bölgələrdən ibarət idi və bu bölgələrdə hər birində Azərbaycanların sayı, Azərbaycan türklərinin sayı kifayət qədər çox idi. Və bu bölgələrdə yaşayan əhalinin də həm təsərrüfatı, həm məişəti, həm də özünə məxsus mədəniyyəti vardı. Ona görə bizim Göyçə mövzumuz, Göyçənin bölgələri və bölgələrin hər birinin kəndini ayrı-ayrılıqda yad edib, oradakı xalçaçılıq mədəniyyətini, xalçaçılıq sənətini də öyrənmək istəyirik. Çünki hər bir kəndin özünə məxsus xüsusiyyətləri var idi və bu özünə məxsus xüsusiyyətlər onların məişətində, eyni zamanda adətində, ənənəsində yaşayırdı. Və maraqlı məqamlardan biri də ondan ibarətdir ki, bütövlükdə Göyçə mahalı qədim Oğuz Türk vətəni olaraq, türklərin vətəni olaraq, həm də Dədə Qorqud eposlarının baş verdiyi hadisələrin məkanı kimi yadda qalıb. Burada tapılan istər tarixi abidələr, istər insanların məişətində olan davranışları, adətləri birbaşa Dədə Qorqud eposuna söykənirdi. Və elə xalçaçılıqda da bu eposun, mifologiyanın elementləri aydın şəkildə görünür. Bugün yolumuzu aşağı Şorcaya saldıq. Bizim kəndimiz gözəl bir dağın ətəyində, döşündə yerləşmiş bir kənd idi. Kəndimizin iki yerindən gözəl çay axırdı. Kəndimizin bir əyağından, bir ortasından axırdı. Kəndimizin gözəl bulaqları var idi. Gözəl dağlarımız, gözəl yaylaqlarımız var idi. Biz Kəlbəcərlə sərhəd idik. Çox yaxın sərhəd idik. Söyük bulaq var idi, Qıbla bulağı var idi, İtölənin bulağı var idi, Qotrun bulağı var idi, Yonmanın bulağı var idi, ondan Bahiyin bulağı var idi. Kəndimizdə iki dənə su dəyərmanı var idi. Biri həmən o böyük çayın başındaydı, Balaçay gəlib qarışırdı ora, su dəyərmanı idi. Orada Balaçaydım, gedirdim həmişə, un dəyərmanı idi. O su oradan töküləndə aşağıda onun çaxçağı var idi, təkər fırlanırdı, növbə ilə gedirdi, orada qəşəng un üydürdü. Xıdır nəvi olanda bütün analarımız, nənələrimiz qəşək qorğa qoyururdular xıdır nəvidir. Hərə yarım maşoy. Aparırdıq növbətə dururduq, qoyt üyüdəcək. Bir həftə dəyərman qoyda işləyirdi, bir həftə qoyt çəkilirdi. Kim ki qoyt eləmibdi, onlara pay tutulurdu, pay qoyurdu. İçində onun pesok uydu, bal olan bal idi, yağ olan yağ idi. Onların hamısını pay eləyirdi ondan. Bir dəyərman da kəndimizin düz əyağındaydı. Biri rəhmətli Çuydarın dəyərmanıdır, bir də rəhmətli Abbas kişinin dəyərmanı. İki dənə adından dəyərmanlarımız var, su dəyərmanları. İkisi də elə. Ta yoxsa un almaq zat yox idi. Özün uydurduğun, qəşəng gözün pişirirdi. Çörəyi pişirəndə çörəyin iyisi bütün kəndi götürürdü. Çörək pişirirdi. Ondan qırmızı buğda var idi, eləncə daha taxıldan var idi. Qəşəng çörəklər özümüz pişirirdik, həmsə öz kəndimizin məhsulu idi. Bax belə. Göyçə mahalının coğrafi mövqeyi onun həm də strateji əhəmiyyətini üzə çıxarırdı. Və bu, əlbəttə ki, erməni millətçiləri üçün önəmli bir məsələ idi. Erməni millətçiləri zaman-zaman Göyçə ilə bağlı gizli, açıq planlar qurub və onları həyata keçirirdilər. Əsas məqamlardan biri də elə 18-20-ci il hadisələri oldu. Məhz 18-20-ci ildə silahlanmış erməni dəstələri, quldur dəstələri, Ermənistan ordusu amansızlıqla Azərbaycan türklərini qılıncdan keçirdi və əhali didərgin düşdü. Bu hadisələr əlbəttə ki, bütün kəndləri əhatə elədi və insanlar müxtəlif ərazilərə, Kəlbəcərə, digər ərazilərə ağır yollarla qaçqınlıq həyatı yaşayaraq, qaçqınlıq keçirərək köçdülər. 1948-53-cü il erməni millətçiliyinin yenidən alovlandığı bir dövrdür. Amma bu dəfə başqa bir pərdə ilə. Bu dəfə stalinizm və SSR-nin pərdəsi altında öz millətçiliyini həyata keçirirdi. Və əlbəttə ki, 48-53-cü il hadisələr bütün Qərbi Azərbaycanı əhatə elədiyi kimi Göyçədən də issiz ötüşmədi. Və erməni millətçiliyinin pik nöqtəsi 1988-ci il. Elə Qafqaza köçdükləri ilk ildən başlayaraq, yəni 1828-dən etibarən hər bir erməninin beynində yerilmiş bir informasiya var idi. Tam türksüz Ermənistan qurmaq və bu planın tərkib hissəsi, böyük bir hissəsi Azərbaycanların oradan didərgin salınması idi. 1988-ci ildə Göyçə tamamilə Azərbaycanlardan boşaldıldı. Məhz Göyçəni hədəf seçmək də elə belə deyildi. Çünki bu bölgənin həm tarixi, həm coğrafiyası, həm böyük bir mədəniyyəti talan üçün onlara bir mənbə idi. Və talan elədilər.
elə bir ağyal deyilən var idi, müharibə gedən, eyni bizim kətlərdir. Bizim çox adam kətdən çıxdılar. Həyatı boyu unutmaram oğul onu. Mənim şəhid olan oğlum, inandığımız Allah haqqı qatdı ki, mama, o Kamal əmi zəminə gələn evimizə əyağı gencəhli giribdi. Döndüm, bir dəfə geri baxdım, çıxdım. Ağlaya ağlaya Allah heç kimə göstərməz. Çox keçməz keçlə həyatımız oldu, elimizdən, günümüzdən ayrı düşdük. Amma heç ondan sonra yaxşı gün görmədik. Burada yaşayan əhali özünün mifoloji yaddaşını, eyni zamanda bütün adət-ənənələrinin elementlərini xalçada tam təsvir edə bilirdi. Rənglərin çox asanlıqla bir-birinə keçilməsi, eyni zamanda kompozisiya quruluşunda mürəkkəb elementlərlə sadə elementlərin bərabər vəhdətinin qurulması sanki bir rəssam ustalığı idi. Bu elementlərin içində istər mifoloji məqamlar, İstər rənglərin keçməsi ilə abu havanın yaradılması, bu həm də rəng kompozisiya həllinin birbaşa təbiətlə əlaqəsi var. Təbiət, yaşam tərzi, bunlar çox önəmlidir. Çox qəribədir, Göyçə cəmaatı hətta bayramların adında da belə rənglərdən istifadə edirdilər. Bu dünya görüşü birbaşa qədim Türk mifologiyasına, üzü Altaydan düz Anadoluya qədər uzanan böyük Türk coğrafiyasına xas xüsusiyyətlərdir. Elə aşağı şorcada da toxunan xalçalar bax bu gözəlliyi ilə, özünə məxsusluğu ilə seçilir. Bu gəbələr toxunada mənim artıq hələ, deməli, mən 55-ci ilə 5-6-yı, bax bu saat gözümün qabağındadır. Biz ev damı deyirdik, iki ev damı idi, hündür. Təndir olurdu, bizdə söyüq olurdu, hava çox söyüq olurdu. Yerdən qazıb təndir qoymuşdular, orada elə bir təndiri qalıyırdılar, üstündə kürsü qururdular. Kürsünün üstünə bax, o kilimlər var, o kilimin ikisini tikirdilər, qoşa salırdılar. Təndirin üstünə onun həmən evdə xana var idi, yəki xana idi, indikilər kimi, indiki dəzgahlar inciyə nazikdir da. O xanalar bu saat gözümün qabağındadır, o xanaları hər evdə kimdə vardı, tərpəsmək olmazdı. O nə ağacından idi, o qədər böyük idi, götürmək olmurdu. Yatırıb qururdu, evdə əvvəlcə dənə əyirirdilər, indi bax onun qurması da, keçməsi, hamısı təbii yundu da, hamısı təbii yunlandı. İlməliyi də bu saat mən əyirə bilirəm, ayrı, ilməli ayrı, arqacı ayrı, ərişi ayrı, onun ağ yunlan, təbii ağ yunlan ağları olurdu, qara qoyunu yunlan qaraları olurdu. O yerdə qalanda təbii ot, elə bil sarı çiçəklə kək otuyu sarı eləyəndə, otların elə bil kötüklərini qurudurdular ağaçların kötüyünlə, qalırdı o, nə qədər qalıb quruyandan sonra o təbii irəklər alınırdı ondan. Bu gəvən arxasında çöyürürdülər, gəvən arxasında ilməklə sanıyırdıq ilməklə. İlməni sanıyandan sonra gözünü alırdı ondan sonra. Deyirəm ki, bax bu saat gətirə deyərlər ki, gəvə toxu toxuyaram. Bir xanada mən iki gəvə özüm toxumuşam, iki gəvə. Elə bil birimiz birində oturduq, birimiz də birində. Çox asan, çox gözəl. Bibimlə anam toxuyub, rəhmətlik bibimlə, əmimin yoldaşından anam toxuyublar onu. Mən bu gəviyə elə bil toxunduğu zorla yadıma gəlir. Ev damımızda toxuyurdu. Bunda artıq mənim neçə yaşım olub da bu gəvədə. Adicə göl deyirdilər da, elə bil qıraq göl, orta göl, onlar hamısı naxışlar. Onlara əyri quyrumlar deyirdilər. Bunlar hamısı əyri quyrumlar idi. Bunlar belə hamısı cərgənlə əyri quyrumlar idi. Bunlar eləncə azad deyirdik. Naxışlar, muncuqlar deyirdik cərgənlə. Onlar muncuqlar vururduq. Birinci dəfə bunlar səkmələrdir. Bu səkmələrə əvvəlcə vurursan, burandan sonra buna doldurma deyirdik daha, başlayırdıq bir-bir doldurmağa. Bunun bir kiletkiya elə bil 10 dənə, 10 santıma, 10 santıma elə bil 10 dənə kizat vururduq. Kiletkamızın biri 4 dənə belə çini 4 idi, 4 dənə ilməklə. Vuranda elə bil 10 santıma, 10 santıma 4 dənə kiletkanı vururduq. Hamısı sayınla idi onu qurmaq, hamısı sayınla. Ondan sonra da ömrü bu axşam yatanda bizə keçmiş bibim deyirdi, ay bala, gəvəni darda qoymazlar. Gəbə darda olmaq pisdir. Onun zadını boşaldın, bundan irəli əvvəlcə nəsə taxta vururdular ona. Əmə sonra zatmanı dökmədim. Onu dardan indirin, gəbə darda qalmaz. Gəbəni boşaldırdıq, tüzdən də yerimizdən durub oturanda pismillah eləyən kimi onu bərkidib, əyləşirdik gəbənin üstünə. O kilim lap asatdı, eyni nə gəbənin qurması kimidir. Eyni gəbənin nətəri qurdun, elə qurursan, təbii yunlandı o da, keçmişinkidir. Onun bircə fərqi odur, onu bıçaqla nə ilmə çalmırsan, o çox asandır. Eləncə ox deyirik, vərəngəlanı indirirdik, biz keçirdik. Keçəndən sonra onun adı əriş, arxaçdır. Ərcə keçirdim belə, ondan sonra bir də belə keçirdim, həvəliyirdim, möhkəm həvəliyəsən ki, o belə artıq irəli keçməsin, irəli keçməsin ki, naxışları itməsin, daha bu gəvənin arxası kimi düz olsun. Çox asad, onu çox uzağa bir 10 günə toxuyurduq, əmə gəvəni yox.
Aşağı Şorca sənətkarları xalça, kilim, məfrəş, çul və digər xalça məmulatlarının qara, boz, çal, qumral rəngli yunun bolluğu və boya xasiyyəli zəngin bitki örtüyü, eyni zamanda min illərdən bəri naxışların yaddaşında yaşadan, ona xüsusi məhəbbətlə, incəliklə və istidadla xalçaya köçürərək bənzərsizlik bəxş etmişdilər. Göyçənin təbiətindən xalçaya hopan rənglər parlaq və şuxdur. Göyçə xalçaları onu toxuyanların yüksək mədəniyyətini, zəngin təxəyyülünü, bədii istedadını təsdiq edir. Xofsuz xalçaların ən geniş yayılmış növü kilimdir. Kilimlər iplərlə naxışlama yoluyla daha mürəkkəb hörmə tikməklə toxunur. Kilim həndəsi naxışların əhatə etdiyi çatvarı işıq zolağı ilə səciyyələnir. Bu çatvarı işıq zolağı şəbəkə effekti verir. Kilimin texnologiyasına əsasən naxışlar romb, üçbucaq və trapesiya formasında olur. Bitki mənşəyinə malik bütün elementlərin, heyvan, quş və insanların rəsimlərinin həndəsi təsviri verilir. Kilim texnikasının əsasında arğac ipinin ərişdən keçirilməsi təşkil edir. Lakin cicim, palaz və şəddədən fərq olaraq arğac toxunulan məhsulun bütün eni və ya uzunu boyu aparılmır. Kilimdə müxtəlif rəngli arğaçlar bir cərgədə düzülə bilər. Kilimlərin səciyyəvi xüsusiyyəti kompozisiyanın tarazlığı, rənglərin ziddiyyəti və dəqiq simmetriya iri və xırda, romb və qarmaqvarı elementlər qismində daha qabarıq və ifadəli ənənəvi naxışdan ibarətdir. Bu kilimin yuxarı hissəsində qırmızı yerlikdə Hicri 1307 tarixi var. Kilimin ara sahəsi enli və ensiz raportlarla bölünüb. Qırmızı yerikli raportlarda sürməyi açıq yaşıl, sürməyi rəngli raportlarda, qırmızı ağ açıq yaşıl raportlarda isə qırmızı ağ rənglərlə işlənmiş medalyonların içərisində kilimgülü adlandırılan klassik elementlər təsvir edilib. Kilimgülü elementlərin mərkəzində xaça bənzər 4 ünsür adlandırılan kənarları pilləli motivlər var. Xalçada təsvir edilən kilimgülü elementlərinin kənarları pillələridir. Raportlardakı medalyonların arasındakı boşluqlarda üçbucaqlı formaya malik olan bitməmiş klassik elementlər işlənib. Bu elementlərin mərkəzində pilləli motivlər var. Yarımçıq pilləli motivlər sarı, qəhvəyi, çəhrayı, qırmızı, ağ, yasəmən rəngli, göy, açıq, yaşıl, sürməyi rənglərlə tərtib edilib. Eyni raportların kənarları ağ, qara rənglərlə işlənmiş, kiçik ölçülü dilikli motivlərlə tamamlanır. Xalçanın ağ yerikli ensiz zolaqlarında yasəməni, qırmızı, açıq yaşıl sürməyi, sumağı rəngli klassik elementlər var. Sadə dolama texnikası ilə toxunan bu kilim zəngin naxış tərtibatına malikdir. Kilim çox zəngin rəng palitrasını və mürəkkəb kompozisiya quruluşuna malikdir. Bugünkü müsahibimizin çox faciəvi bir həyat hekayəsi ilə tanış olduz. Bu faciənin içərisində əlbəttə övlad itkisi, özü az yaşlı bir övladın itkisi var. Göyçədən, erməni zülmündən qurtarıb gəlib, Göygöl rayonunda məskunlaşan, burada bir sakitlik, dinçlik axtaran ailənin yenidən erməni təxribatının qurbanı olması və övlad itkisi böyük bir dağdır. Amma bu övlad itkisinin paralelində, qovuşuğunda bir vətən itkisi və vətən həsrəti var. Hər bir göyçəlinin içində olan vətən həsrəti, vətən istəyi həm də qayıdışın əsasıdır. Qayıdış inamının, qayıdış arzusunun əsasıdır. Biz müsahibimizin gözlərində, sözlərində, ifadələrində və böyük ümidlərində Qərbi Azərbaycana, göyçiyə, basar keçərə, aşağı şorcuya qayıdışın işığını gördük. Bu işığı heç kim söndürə bilməz. Heç bir qüvvə söndürə bilməz. Elə 1918-ci ildə də Azərbaycan türklərini Qərbi Azərbaycandan qovanda onların düşmənin, erməninin ən böyük ümidi oydu ki, bu ocağı, bu işığı söndürəcək, sönmədi. 48-53-də də bu ocağı söndürmək istədilər, sönmədi. Elə 88-də də bu arzularına çatmaq üçün hər şey etdilər. Amma bu insanların yaddaşında və yaddaşlarıyla ötürülən naxışlarında böyük bir qayıdışın həm arzusu, həm işığı var. Bu işığı heç kim söndürə bilməz. Güləkdim, həşəm olduq, dərmədim, həşəl olduq. Elimlə, günümlə ayrı düşdüm, ağlamaq peşəm olduq. Heç üzüm gülmədi oğlu, heç deyir, əzizinə, balada. Bürüyər laladar, bütün yaralar sağalsa, hiç sağalmaz baladar. Biz analar gördük, heç bir analar görməsin baladar. Çox çətindir. Bircə dünyada, həyatda bir arzum var ki, gedəm, göyçə elimizi görəm. Ondan sonra yaşamaq mənim üçün nə fərq var?